Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Bakı üçün kritik 30 gün, İran bir aydan sonra. İranda iyun ayının 28-də prezident seçkiləri keçiriləcək. Bu haqda İran rəsmi qurumları məlumat yayıb. Növbədən kənar seçkilərin keçirilməsinə səbəb mayın 19-da İran prezidenti İbrahim Rəisinin helikopter qəzasında həlak olmasıdır. Cənub qonşumuzda keçiriləcək seçki Azərbaycanda da həssaslıqla izlənəcək. Hazırda İranla münasibətlər çox önəmli mərhələyə qədəm qoyub. Tehranla Bakı arasında müsbət dönüş bar verdiyi vaxtda prezident rəisi avia qəzada həyatını itirdi. İndi əsas suallardan biri budur ki, İranın növbəti prezidenti Azərbaycanla münasibətləri qaldığı yerdən müsbətə doğru davam etdirəcək, yoxsa əksinə münasibətlər soyuyacaq. Bakı İrandakı seçkilərə nə kimi təsir göstərmək imkanına sahibdir? Mövzu ilə bağlı Global Influence-la danışan Orta Doğu Araşdırmaları Mərkəzinin rəhbəri Sədrəddin Soltan deyib ki, Azərbaycan heç vaxt hansısa ölkənin seçki kampaniyasına müdaxilə etməyib. Hər hansı ölkədə keçirilən seçkilərə digər ölkənin qarışması həmin dövlətin daxili işinə müdaxilədir. Bu, beynəlxalq hüququn normalarına qarşıdır. Azərbaycan nə İrandan, nə Türkiyədən, nə də digər ölkələrdə bu tip məsələlərə müdaxilə etmir. Dünya ölkələri seçki prosesinin nəticələrinə münasibət bildirir. Azərbaycan ötən il bugün Türkiyədə keçirilmiş prezident və parlament seçkilərinin demokratikliyini alqışladı. Seçkidə qalib gəlmiş siyasi qüvvəni təbrik etdi. Politoloqun fikrincə, İranda keçirilən siyasi kampaniyalar, hadisələr ölkənin, xalqının daxili məsələsidir. Türkiyədə keçirilən prezident seçkiləri ilə İrandakı prezident seçkiləri mahiyyət etibarilə bir-birindən fərqlidir. Türkiyədə prezident dövlət başçısıdır. Ölkənin ali baş komandanın bir nömrəli təmsilçisidir. İranda isə prezident hökumət başçısıdır. Ali baş komandan və dövlətin başçısı deyil. İranın dövlət başçısı ali rəhbər sayılan Ayətullah Əli Xameneydir. O, ölkənin ali baş komandanın dövlət başçısıdır və bütün məsələlərə cavabdehdir. Rəsmi Bakı İranda keçirilən seçki kampaniyasına təsir etmir. İranda 30 milyondan çox Azərbaycan türkü var. Azərbaycan Respublikası 30 milyondan çox soydaşının taleyinə biganə deyil. Onların konstitusiya hüquqlarının bərpasına, ana dilində məktəblərinin olmasını istəyir. Amma bütün bunlar İranın daxili işlərinə qarışmamaq şərti ilə olur. Sərkisyan erməniləri müharibəyə çağırdı. Ermənistanın 3-cü prezidenti, Xocalı qatili Serj Sərkisyan xalqı müharibəyə səsləyib. Axaraz xəbər verir ki, bu barədə onun 28 may, müstəqillik günü ilə bağlı yazılı müraciətində əks olunub. Sərkisyan bildirib ki, 106 il əvvəl olduğu kimi, bugün də milli şüur, tarixi məsuliyyət və fədakar şücaət dövrüdür. O, erməni xalqının sədaqətli övladlarının 1918-ci ilin may döyüşlərində qəhrəmanlıqla vuruşaraq müstəqillik əldə etdiklərini bildirib. Dünəndən bugün də Türk zülmü altında təslim olmağa, alçaldıcı şərtlərlə sülh dilənməyən, acınacaqlı bir mövcudluğa çağıranlar bütöv milli hüquq, mənafi və təhlükələri dərk etməyə, reallığın gözünə baxmağa və hərəkət etməyə cəsarət etməmişlər və etmirlər. Tarix şahiddir, zəfər layiq olanlara verilir və bugün may qəhrəmanlıq döyüşlərindən bir əsrdən artıq vaxt keçdikdən sonra hər birimizin seçimi qələbəyə layiq olmaq və ya lənətə gəlməkdir. Əminəm ki, dövlət və kilsə öz missiyasına sadiq qalacaq və bu talihli günlərdə Sərdar Apatın rəmzi zəngləri həqiqətin və ləyaqətin qələbəsinin əlaməti olaraq çalınacaq. Qeyd edək ki, 1918-ci ildəki erməni qəhrəmanlıqları silahsız Azərbaycanlılara qarşı qətliamlar törətmək, indiki Ermənistan ərazisində, Qərbi Azərbaycanla yüz minlərlə insanı öldürmək, yurdundan qovmaq, Bakıda daxil olmaqla, Azərbaycanın müxtəlif ərazilərində soyqırımlar törətmək olub. Erməni terrorçuları yalnız Axçının yeni yaranan ordusu darmadağın edib. Sərkisyan isə yenə yalancı tarixə sığınaraq yenə xalqı döyüşməyə və qətliamlara səsləyir. Ərdoğan Təhlükəsizlik Şurasını toplayır. Azərbaycan-Ermənistan məsələsi müzakirə olunacaq. Ölkə prezidenti Rəcəb Tayyib Ərdoğanın sədrliyi ilə Türkiyə Milli Təhlükəsizlik Şurasının iclası keçiriləcək. Publika
Az Türkiye mətbuatına istinadən xəbər verir ki, iclasda Azərbaycan-Ermənistan arasındakı sülh prosesi də müzakirə olunacaq. İştirakçılar digər məsələlərlə yanaşı, Ukrayna, İrandakı vəziyyət, eləcə də Yunanıstanla münasibətlərlə bağlı məsələləri nəzərdən keçirəcəklər. Eyni zamanda görüşdə əsas məsələ terrorizmlə mübarizə, Suriya və İraqdakı Kürd dəstələri, İraqla sərhəddə təhlükəsizlik dəhlizi əmin yaradılması olacaq. Milli Təhlükəsizlik Şurası bu il üçüncü dəfə toplaşacaq. Müharibə veteranlarına verilən təqaüd artırılır. 2024-cü il dövlət büdcəsinə dəyişiklikləri müsbət qiymətləndirən millət vəkili Vahid Əhmədov müharibə veteranlarının aylıq təqaüdünün artırılması ilə bağlı məsələ qaldırıb. Referansas xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov isə qeyd edib ki, bu ilin ikinci rübündə Azərbaycanda sosial ödənişlər ötən ilin eyni dövrü ilə müqayisədə 11% çox olub. Onun sözlərinə görə, son 5 ildə ölkədə minimum əmək haqqının orta əmək haqqına nisbəti 66%, median əmək haqqının orta aylıq əmək haqqına nisbəti isə 31% çatıb. Əhalinin diqqətinə, kommunal xidmətlərin qiyməti artır. Azərbaycanda kommunal qiymətlərində artım olacağı ilə bağlı fikirlər yayılmağa başlayıb. Bunun nə dərəcədə real olması isə hər kəsi maraqlandırır. Noton Mentas Xəzər Xəbər Azza istinadən xəbər verir ki, iqtisadçı ekspert Natiq Cəfərlinin sözlərinə görə, yaxın zamanda belə bir tarif dəyişikliyinin olması gözlənilmir. Hazırda nə qazın, nə də elektrik enerjisinin istehsalının xərcləri artmayıb. Əksinə dünya bazarına baxsaq, Azərbaycanın satdığı qazın qiymətində də enmələr müşahidə olunur. Çünki dünyada qazın qiyməti düşüb. Buna görə də Azərbaycanın daxili bazarında qazın qiymətinin artırılması üçün bir əsas yoxdur. O cümlədən elektrik enerjisi ilə bağlı da eyni vəziyyətdir. Azərbaycanda elektrik enerjisinin istehsalı son 20 ildə kifayət qədər sürətli gedir. Ekspert onu da qeyd edib ki, kommunal qiymətlərin artımı gələn il mümkün ola bilər. Ağdamda mina partladı, yaralı var. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi və Mina Təmizləmə Agentliyinin mətbuat xidməti məlumat verir ki, 2024-cü il 28 may tarixində işğaldan azad edilmiş Ağdam rayonunun Sırxavənd kəndi ərazisində mina hadisəsi baş verib. Anamadan Milyasa verilən xəbərə görə, agentliyin əməkdaşı 1997-ci il təvəllüdlü Yusubov Hasil Eldar oğlu xidməti vəzifəsini yerinə yetirərkən piyada əleyhinə mina partlayışı baş verib. Hadisə nəticəsində sol ayağın topuq nahiyəsindən amputasiyası olunub. Xəsarət alan əməkdaş rayon xəstəxanasına təxliyə edilib. Vəziyyəti qənaət bəxşdir.